içinde sözlerimi anama yedirdim. Bilirəm quruyub gözünün yaşı get götür məzarın üstünə gətir. Hiss edim anamın ətrinin olar. Ayrılıq bu qədər ağırlı olar. Söylər, ana necə balasız qalar. İstəsən nə barə yanıma gətir. Atama söylə ki, acı çəkməsin. Xəncərdə çəkilib göz yaş tökməsin. Qaldıra bilməsə oğul ikisi. Sən məni bir günlük onun üçün gətir. Eyəli xınalı, boyalı bacı. Dərdin qalan qala, çəkdiyin acı. Sən idin həmişə başımın tacı. Dəstələ qərəfin yanıma gətir. Ey gözü yollarda qalan sevgilim. Unutma, hər zaman səninləyə mən. Görsən ki, özünü tək hiss edirsən, üzümü gözünün önünə gətir. Hər zaman birlikdə gəzdiyim qardaş. Sən idin əbədi, söz gözüm əbədi olacağım sevdaş. Danışma, sözümü tuta bilmədim. Sirrini gözümü kendimə gətir. Sirrini gözümü kendimə gətir. Allahım, sən gətir. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Ben burada.